Dağlıq Qarabağda həyəcanlı vəziyyət yaşandı, lakin operativ şəkildə də dayandırıldı. RİA Novosti xəbər verir ki, bu sözləri Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. O qeyd edib ki, baş verənlər barədə az məlumatı var və Rusiya tərəfi vəziyyəti izləyir. Bu sülh məramlılarımız üçün əlavə yükdür. Təqdim edə biləcəyimiz bütün məlumatlar bunlardır.